Bugün Binəqədi rayon məhkəməsində hakim Mahirə Rüstəmovanın sədirliyi ilə keçirilən prosesdə jurnalist Əvəz Zeynallıya qarşı açılmış məhkəmə işinə baxılıb. Prosesdən sonra açıqlama verən Əvəz Zeynallı bildirib ki, ona qarşı ittihamlar Türkiyədə yaşayan həmyerlimiz Profesör Şahbaz Şahbazovla olan müsahibədən sonra baş verib. Bundan sonra qarşı tərəf Aqil Əliyevin oğlu İlqar Əliyev və İlham Məmmədov jurnalisti məhkəməyə verib. Ətraflı video sujeti izləyək. Hal-hazırda məhkəmədən çıxıb, Binəqədi rayon məhkəməsi Mahirə Rüstəmovanın icraatında sədirliyi ilə bilirsiniz, biz bu İstanbul'daki yaşayan profesörümüz Şahbaz Şahbazovla canlı yayında müsahibə götürdüyümüzə görə bizi İlqar Əliyev, Aqil Əliyevin oğlu bizi məhkəmə verir. İlqar Əliyevin yanında bir İlham Məmmədov var, o da bir yerdə məhkəmə verdilər və məhkəmənin hazırlıq iclası keçirilirdi. Deyəsin, müəllim deyəsin, mən də fikirlərimi sonra deyirəm, Zahur bəylə iştirak elədi, Əziz bəylə. Hazırlıq iclasında xüsusi təmsilçilərin heç bir iştirak etmirdi, ancaq qanunvericinin tələbinə görə onlar iştirak etməlidir. Və eyni zamanda bilə-bilə yalan, cinayət barədə bilə-bilə yalan xəbərçilik etməyə görə məsuliyyət barədə iltizama imza etməlidirlər. Ancaq biz vəsadət qaldırdıq ki, onların iştirakı təmin olunsun. Məhkəmə həmin vəsadəti təmin etmədi, lakin digər Şahbaz Şahbazovun ölkədən çıxıb-çıxmamasının yoxlanılması üçün məhkəmə iclasını 16 avqust 2021-ci il tarixə təyin elədi. Ümumiyyətlə, nə gözlənilir bu məhkəmədən? Ümumiyyətlə, burada Əvəz Zeynallı istədiyi şəxsdən müsahibə ala bilər və kütləvi informasiya vasitələri haqqında qanunun 62-ci maddəsinə görə müsahibələrdir, canlı yayımlardır, redaktor olmayan məhkəmələrdir. Buna görə jurnalist hər hansı bir məsuliyyətə cəlb oluna bilməz. Yəni, Əvəz Zeynallının məhkəməyə verilməsi üçün heç bir əsas yoxdur. Və Əvəz Zeynallı barəsində qanunsuz olaraq məhkəmə qərarını toplayıb var ki, Əvəz Zeynallı Ali Məhkəmənin 2011 sentyabr 2014-cü tarixli qərarından 9 il azadlıqdan məhkum etmə cəzası qüvvədə saxlanılıb. Ancaq onu unudurlar ki, həmin iş üzrə Avropa Məhkəməsi Əvəz Zeynallıya sübut yetərsizliyinlə bağlı birbaşa bəraət verilməsi tələbini qoyubdur ortaya və həmin qərara Ali Məhkəmə baxıb bəraət verməlidir. Yəni, faktiki olaraq bəraət alınmış bir işi ağırlaşdırıcı hal kimi istifadə etməyə çalışırlar. Ona görə də bu məhkəmənin hər hansı bir perspektivi görmürəm. Ancaq məhkəmənin müstəqilliyi məsələsi də Azərbaycanda var və ona görə də məhkəmənin müstəqil qərar verəcəyinə də o qədər inanımız yoxdur. Bu materiallar kimlər tərəfindən toplanılıb, təqdim olunubdur məhkəməyə? Xüsusi ittihamçılar tərəfindən toplanılıb, təqdim olunub məhkəməyə. Xüsusi ittihamçı da iki nəfərdir. Bir İlqar Əliyev, Aqil oğlu, bir də İlham Məmmədov, Almaz oğlu. Zahur bəy də desin fikirləri. Valla, mən də iştirak elədim və orada da fikrimi qeyd elədim ki, bu absurddur Əvəz Zeynalının məhkəməyə verilməsi, özdə şantaj edilməsi. Başa düşmək, hamını məhkəməyə verəcəksiniz. Qarşı tərəfin, Əvəz bəy orada qeyd eləyir ki, qarşı tərəfin mövqeyini bildirə bilərlər. Heç o sözü deməyə də bilər, verilişin altında bir cümlə yazar ki, qarşı tərəfdə mövqeyini bildirə bilər. İndi sən durub adamı məhkəməyə verməlisən ki, niyə müsahibə alırsan? Və birbaşa məhkəmə prosesində də gördük ki, vəkili vasitəsilə həmin o İlham var idi, o adlı, bilməm, həmin İlham deyəsən, özü idi. Özü idi, deyəsən, üzərimizə hücuma keçmək ki, sən almamalısan müsahibə. Bu, bir dəhşətə gəldim ki, bu nə məmləkətdir, nə yer. Başa düşmədim, ben istədiyim adamdan müsahibə alaram, onu kimin acaqlı? Gerizəkallıq mı yaşayırlar, bu nə deməkdir ki, bir daha qeyd edirəm, adamların arasında olan problemləri özləri bilərlər, milyonluq məsələlərdir, Əvəz bəy də onu öz çıxışında qeyd elədi. Burada müsahibə alanın məhkəməyə verilməsi, bunu sadəcə anlaya bilmədim ki, absurddur. Siz heç orada mövqə bildirməmişsiniz. Belə bir zehniyyət var da, Zahur Bəy ilə Əziz Bəy də burada. Belə bir zehniyyət baş qaldırıldı, həmşədən də var idi. Biriləri bizə barmaq silkəliyir ki, sən filan kəsi bizim istəmədiyimiz adamı danışdıra bilməzsin. Mən burada özlərinə dedim, onu sizə mənə öyrədəcəm, biz hər kəsdən danışa bilərik, siz də buyurun, gəlin. Vəkil çox agresiv idi xanım olmağına baxmayaraq. Onun yanına bir 2-3 nəfər gəlmişdi, onlar İlqar Əliyevin adamları idi, sonra bildik, çox agresiv idilər və bizim biraz üstümüzə gəlmək istədilər, təbii ki, cavablarını verdik, dərhal da yerində oturdular. Dünyada özlərin dünyanın kralı bilirlər, yəni bunlar təsəvvür edin ki, bizim istəmədiyimiz adamdan müsahibə alan adamı da biz tutularıq zehniyyətinə sahibdir. Təsəvvür edin ki, hüquq fakültəsində oxumuş
bir vəkil, mən öyrəndim ki, Anar Bağırovun, Vəkillər Kollegiyasının sədri Anar Bağırovun çox yaxın adamıdır. Və Anar Bağırov bunu haradasa hansısa şöbə müdür, mavin qoyub. Eyni zamanda bu Anar da bunu Anar məsləhət bilir. İndi olsun, bu Anar Bağırovun ola bilər belə bir dostları olsun. Təsəvvür edin ki, xanım mənə deyir ki, 4-5 dəfə sənə məhkəmən olub, sənə məhkəmən olub filan filan. Mən də deyirəm ki, ay gözəl xanım, mənim 30-dan aşağı qərarım yoxdur. 4 nədir? Mən niyə təhkir edirsən? 30-40 dənə məhkəmə qərarı olub mənim, qərayət qərarım olub mənim. Yəni, çox maraqlı və unikal bir məhkəmənin şahidliyini edirik. Prezidentin əmisi oğlunu. Mən əminəm ki, o ətraf, o qıza da dedim. Dedim, valla, sən pul para bilmirəm, nə qədər alırsan, amma sən dedim, o İlqar Əliyevin başına oynasırsan sən. Yəni, bu adamlar hamısı, bu İlham Məmmədovdur, bax, bunlardır, filandır, filandır, elə Şahbaz Şahbazov da onu deyil. Bizim Şahbaz Şahbazov dərdimiz yoxdur. İlqar Əliyev, İlham Əliyev nə zaman, İlham Məmmədov, nə zaman gəlsələr, onlara dəxil verəcəyik, ayın 16-sında da növbəti. Deməli, Əvəz bəy məhkəmədə də qeyd elədiyi kimi ki, əgər siz də gəlin mövqeyinizi bildirin. Gələ bilərlər, mövqeylərini bildirir. Amma bu adamlar deyir, biz mövqey zat bilmirik. Bunlar nə hüquq, nə qanun, kütləvi informasiya vasitələri haqqında... Mediyadan heç bir xəbərləri yox. Heç bir xəbərləri yoxdur. Deyir ki, biz istəmədiyimiz adamlar müsahibə alınmazsa gülməlidir bu. Necə yəni alınmazsa? Nə qədər ki, insanlar bu formada fikirləşirlər ki, biz istəmədiyimiz kimsədən müsahibə ala bilməzsiniz. Heç nəyə nail olmayacaqdılar. Biz birlikdəyik, bir yerdəyik. Azərbaycanda fəaliyyət göstərən müstəqil internet televiziyaları alyansı yenə də öz qüvvəsində işinə davam etdirir. Hamımız yenə bir aradayıq, bir sıradayıq. Və o tip insanlar, tək o deyil, heç şübhəsiz ki, o zehniyyətdə olan başqaları da var. Yenə də dəfələrlə dönə-dönə bir arada olaraq da qeyd edirik ki, heç nəyə nail ola bilməyəsiniz bu formada. Biz kimdən istəsək müsahibə olacaq, kimdən istəsək fikirlərini örgənəcəyik, kimin istəsək fikirlərini tərkib edəcəyik. Varsa gəlindir. Əgər sizin mövqeyiniz bununla razı olmamaqdırsa, siz də buyura bilərsiniz, gəlib öz fikrinizi bildirə bilərsiniz. Bir də bir məqamı deyim, bu xüsusi qiqqət olunmalı məqamdır. Baxın, Prezident İlham Əliyevin bu ölkədə illərdir qoyduğu moratoriyum var. Diffamasiya maddələrinin jurnalistlərin məhkəməyə vermək olmaz. 147 ilə, 148 ilə heç olmaz. Prezidentin əmisi oğlu, Prezident İlham Əliyevin siyasətinin əleyhinə gedib və onu ona bu addıma vada verir. Ona görə mən burada bir məxsusən bu İlqar Əliyevə müraciət edirəm. Prezidentin qərarlarının icra eləməsinə onun öz ən yaxın adamları eləməli. Nazirlər eləməli, komitə rəhbərləri eləməli, icra başçıları eləməli. Ona görə mənə biraz tərs gəlir. Prezidentə yaxınlığı ilə bilinən adamlar, jurnalisti, mətbuatı 147-148 ilə məhkəmə verməyə absurddur.